İnkişaf yollarında inamla addımlayan Naxçıvan Muxtar Respublikası 21-ci yüzilliyin yeniləşən, müasirləşən, bunlarla da ölkəmizin dövlətçilik ənənələrinin qorunması və inkişafına töhfə verən bir diyara çevrilib. Ərazisinin kiçikliyinə baxmayaraq, yeni iqtisadi şəraitə xas proseslərin tənzimlənməsində, inkişaf və səmərəliliyin artırılmasında böyük uğurlara nail olunan Muxtar Respublikamızın iqtisadi inkişafında insan resursları mühüm rola malikdir. Bu resurslardan nə dərəcədə səmərəli istifadə olunması isə burada həyata keçirilən məşğulluq siyasəti və onun sosial-iqtisadi nəticələrindən birbaşa asılıdır. İş yerlərinin olması cəmiyyətin ümumi inkişafına və yoxsulluğun aradan qaldırılmasına imkan verən ən mühüm amillərdən biridir. Məşğulluq, xüsusən də daimi məşğulluq gəlirlərdən əlavə insanın sosial-mədəni həyatını keyfiyyətcə yüksəldən, onun həyata baxışlarını və gələcək arzularını formalaşdıran ən əsas amillərdəndir. Odur ki, yeni yaradılan hər hansı bir iş yeri, fərdlərin cəmiyyət həyatında daha fəal iştirak etməyinə imkan verən bir mənbə kimi dəyərləndirilə bilər. Müasir dünyada iş yerlərinin çatışmazlığı problemi hətta inkişaf etmiş Avropa, Amerika və Asiya ölkələrində də çox kəskin şəkildə özünü biruzə verir. Ona görə də indi bütün dünyada məşğulluq məsələlərinin davamlı həlli diqqət mərkəzində olan məsələ kimi həmişə aktualdır. Bu baxımdan Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2016-cı il 11 yanvar tarixli sərəncamı ilə qəbul olunmuş 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramı regionda məşğulluq məsələlərinin uzunmüddətli strateji hədəflər çərçivəsində həlli üçün olduqca əhəmiyyətlidir. Məşğulluğun artırılması üzrə həyata keçirilən belə proqramlar regionda əmək bazarının müxtəlif səviyyədə iqtisadi təşkilatı idarə edilməsi mexanizmində xüsusi yer tutur. Proqramın icrası müxtəlif respublikada iş axtaranların sosial müdafiəsinin gücləndirilməsinə, səmərəli məşğulluğun və özünə məşğulluğun təmin edilməsinə, əmək bazarının tələbinə uyğun peşə hazırlığının təşkilinə geniş imkanlar yaratmaqdadır. Belə ki, proqramın həyata keçirilməsi məqsədi ilə təkcə dövlət büdcəsinin vəsaitlərinin deyil, o cümlədən regional investisiya proqramlarının və özəl sektorun vəsaitlərinin cəlb edilməsi məqsədə uyğun hesab olunur. Ümumiyyətlə, yeni iş yerlərinin yaradılması proqramı çərçivəsində dövlətin və özəl sektorun əməkdaşlığı bütün cəmiyyət maraqlarının təmin olunmasına imkan yaradır. Buna görə də əməyə tələbin stimullaşdırılmasına yönəldilən bütün tədbirlər daxili əmək bazarının inkişaf etdirilməsinə, iqtisadi maraqların ödənilməsinə xidmət edir. Məlum olduğu kimi, Muxtar Respublikada həyata keçirilən dövlət siyasətinin təməlində insanlar medialar. Bu məqsədlə Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin təsdiq etdiyi 2016-2020-ci illərdə əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramı, işsiz və iş axtaran vətəndaşlarının səmərəli məşğulluğunun təmin edilməsinə, onların sosial müdafiəsinin gücləndirilməsinə, həmçinin əmək bazarının tələblərinə uyğun peşə hazırlığının təşkilinə, eyni zamanda az təminatlı ailələrin özünə məşğulluq tədbirlərinin gücləndirilməsinə geniş imkanlar yaradır. Dövlət proqramının icrası ilə bağlı Naxçıvan Muxtar Respublikası Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən də cari ilin birinci yarısında müvafiq tədbirlər həyata keçirilmişdir. İlin əvvəlində Muxtar Respublikada əmək bazarının vəziyyəti təhlil edilmiş, bu məqsədlə 171 müəssisədə sorğular keçirilmişdir. Sorğular nəticəsində müxtəlif peşə istiqamətləri üzrə kadr tələbatı müəyyən edilmişdir və il ərzində keçirilmiş aktiv məşğulluq tədbirləri nəticəsində 1708 nəfər iqtisadi müxtəlif sahələr üzrə işlə təmin olunmuş, eyni zamanda bunların 1305 nəfərinin məşğulluq orqanları tərəfindən işə düzəldilmiş şəxslər təşkil edir. Yeni iş yerlərinin yaradılması və mövcud olanların saxlanılması probleminin uğurlu həlli bazar iqtisadiyyatındakı rəqabətdən çox asılıdır. Ona görə də məhsullarına ciddi tələb olmayan müəssisələrdə iş yerləri yaradılması əvəzinə, daxili bazarda tələbatların ödənilməsi üzrə və ixraz potensialı olan müəssisələrdə yeni iş yerlərinin yaradılması bazar iqtisadiyyatının tələbləri baxımından ən uğurlu addımlardandır. Bu mənada Muxtar Respublikada fəaliyyət göstərən istehsal müəssisələrinin yerli məhsullarının satılması üçün etibarlı bazarların yaradılması, bu istiqamətdə reallaşdırılacaq stimullaşdırıcı tədbirlər, yeni iş yerlərinin yaradılması üzrə proqramların həyata keçirilməsi mexanizmində mühüm rola malikdir. Bütün bunlar isə əmək bazarının dövlət tənzimlənməsi vasitəsi kimi adı çəkilən proqramın əhəmiyyətini bir daha göstərir. Yeni iş yerlərinin yaradılması, işçilərin peşə ixtisas dərəcəsinin yüksəldilməsi, yeni peşələrin öyrədilməsi və özünə məşğulluğun təmin olunması istiqamətində həyata keçirilən aktiv məşğulluq tədbirləri öz səmərəsini verir. Müvafiq dövr ərzində
156 nəfər müvəqqəti işlərə, 112 nəfər haqqı ödənilməklə sosial yönümlü işlərə cəlb edilmişdir ki, bunlardan da 13 nəfərin hesablanma imkanları məhdud şəxslər təşkil edir. Eyni zamanda Nazirlik tərəfindən kənd xidmət mərkəzlərində fəaliyyət göstərən yaşayış obyektləri, dərzi sexləri, bərbərxanalar, gözəllik salonları mütəmadi olaraq monitorinqlər keçirilmiş və vakansiyalar eyni zamanda orada işləmək istəyən şəxslər müəyyənləşdirilmiş və bununla əlaqədə Naxçıvan Regional Peşə Tədris Mərkəzində 2 müvafiq kurs təşkil edilmişdir. Kurslar nəticəsində 48 nəfər həmin yaşayış obyektlərində işlərə cəlb olunmuşdur. Ümumilikdə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əmək bazarının mövcud tələblərinə uyğun olaraq peşə hazırlığı məqsədi ilə Naxçıvan Regional Tədris Mərkəzində 10 peşə kursu təşkil edilmişdir ki, bu kurslarda 128 nəfər cəlb olunmuşdur. Bununla yanaşı, ötən dövr ərzində Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha peşəkar mütəxəssislərin hazırlanması məqsədi ilə ixtisas artırma kursları keçirilmişdir. Bununla yanaşı, bərbər manikürçü, bərbər, aşpaz köməkçisi kimi ixtisaslar üzrə kurslar Naxçıvan Regional Peşə Tədris Mərkəzində təşkil olunmuşdur. Naxçıvan Muxtar Respublikasında əmək ehtiyatlarının davamlı və intensiv inkişafı üçün geniş imkanlar vardır. Belə ki, Naxçıvan Muxtar Respublikasının 2009-2013-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının əsas yekunlarına görə bu dövrdə Muxtar Respublikada 22.296 yeni, o cümlədən 19.215 daimi iş yeri açılmış, yaradılan sənaye müəssisələrinin sayı 438-ə çatdırılmışdır. Bundan sonra qəbul olunan 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramı isə əhalinin sosial müdafiəsinin daha da gücləndirilməsinə, iş axtaranların məşğulluğunun təmin edilməsinə, əmək bazarının tələbinə uyğun peşə hazırlığının təşkilinə imkan verən və iş axtaranların səmərəli məşğulluğu üçün əlverişli şəraitin yaradılmasına səbəb olan mühüm dövlət sənədidir. Bu dövlət proqramının icrası müxtəlif respublikada əmək bazarının tələbinə uyğun peşə hazırlığının təşkilinə də geniş imkanlar yaratmaqdadır. Mən Zamanova Günel, Babəş rayonundan gəlmişəm. Naxçıvan Regional Peşə Tədris Mərkəzində bərbər manikürçü kursunu oxuyuruq. Artıq 3 aydır ki, bu kursdayıq və kursumuz başa çatmaq üzrədir. Kursu bitirdikdən sonra rayonumuzda xidmət göstərən xidmət mərkəzində işlə təmin olunacağım. Bizə göstərdikləri bu qayğıya görə də öz müəllimlərimizə təşəkkürümüzü bildiririk. Mən Məmmədova Günay, Naxçıvan şəhər 12 saylı uşaq bağçasında dayə vəzifəsində işləyirəm. Biz rəhbərlik tərəfindən 2 aylıq kursa gəlmişik. Biz bu kursda uşaqlar haqqında çox şeylər öyrənmişik, dayənin vəzifələrini öyrənmişik. Bu kursun bizə çox böyük faydası var. Bizə göstərilən diqqət qayğıya və şəraitə görə təşəkkürümüzü bildiririk. Cari ilin birinci yarısında da əmək bazarının tələbinə müvafiq olaraq iş axtaranların peşə hazırlığının təşkili məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təşkil edilən peşə kursları sırasında xalçaçılıq kursu da mühüm yer tutmaqdadır. Qeyd edək ki, xalçaçılıq üzrə peşəkar kadrların hazırlanması məqsədi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Naxçıvan Regional Peşə Tədris Mərkəzində təşkil olunan kursda müxtəlif üslubda və ölçüdə xalçaların toxunması kursun müdavimlərinə öyrədilir. Mən Əhmədova Xurama Həsənqızı, 3 aydır bu kursda gəlirəm. Bizə gözəl 15 gün içində bütün elementləri başa saldılar. Toxumağı da bacardıq, hər elementlərdən başımız çıxıb. Qədim xalçalardan da anlayışımız var. Cecimdən də, kilimdən də, o keçədən də, hər şeydən anlayışlarımız vardı. Özümüz də eskizləri öyrənmişik, özümüz toxuyuruq, 3 ay içində çox gözəl bilirik. Bu, bizə göstərilən bu qayğıya görə çox minnətdarlığımızı bildiririk. Mən Mizər Nurtad, 3 aydır xalçaçılıq kursuna gəlirəm və xalçaçılıq kursuna gəlməmişdən əvvəl nənəmgildə və evdə mamacilə falan xalçalarla bağlı sözlər, söhbətlər eşitdim. Lakin bunlarla bağlı bir sirlər bilmirdim, necə toxunulur, necə əldə olunur bunlar bilmirdim və bura gələndə öyrəndim bunların hamısını. Və mən buradan bütün gənc qızlarımıza səslənirəm. Onlar da gəlib burada sənət öyrənə bilərlər, bir sənət əldə edə bilərlər. Və indi hal-hazırda mən toxuduğum bu xalçada
xalça muzeyindən qədimi bir xalça üzərindən götürülmüş eskizdən bağlı bir xalçadır. Mən özüm artıq eskiz üzürəm və özüm sərbəst toxuya bilirəm. Eyni zamanda milli və xalq sənət tətbiqi növlərinin də inkişaf və qorunması Nazirlik tərəfindən diqqət məqsədində saxlanılmış. Bu məqsədlə Nasir Regional Tədrisi Mərkəzində xalçaçı kursu təşkil olunmuşdur. Bununla yanaşı, cəza çəkmə müəssisəsində cəza çəkən məhkumların gələcək məşğulluğuna təmin olması məqsədi ilə Penitensiyar Xidmətin Qarşı Rejimli Cəza Çəkmə müəssisəsində ağac üzərində oyma, eyni zamanda daşlı üzərində yonub oyma qısaslar üzrə kurslar təşkil olunmuş və bu kurslara 20 məhkum cəlb edilmişdir. Bununla yanaşı, Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, eyni zamanda müvafiq dövlət orqanı ilə birgə Muxtar Respublikanın təhsil müəssisələrində təhsil alan 1159 nəfər yuxarı sinif şagirdinə əmək bazarının mövcud vəziyyəti və mövcud kadr tələbatına uyğun məlumatlar verilmişdir. Bir məsələni də xüsusilə qeyd etmək lazımdır ki, Muxtar Respublikamızda az təminatlı ailələrə qayğı da davamlı xarakter alıb. Cari ildə də aparılan uğurlu sosial siyasətin əsas məqsədi belə ailələrin maddi rifah halını yaxşılaşdırmaqdır. Bunun üçün sosial qayğıya ehtiyacı olan insanları da əhatə edən 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramında yeni iş yerlərinin açılması, əhalinin məşğulluğunun təmin edilməsi əsas məqsəd kimi müəyyənləşdirilib. Bu məqsədlə peşə təhsilinə malik sağlamlıq imkanları məhdud qadınların özünə məşğulluğunu təmin etmək üçün ənənəni qoruyaq, evdə xalça toxuyaq adlı sosial yönümlü, haqqı ödənilən ictimai işin də mühüm əhəmiyyəti vardır. Mən Hüseynova İzəngül, Babəş rayonu Qahabçı kənd sakiniyəm. Qızımla birlikdə xalçaçılıq sənəti ilə məşğuluq. Biz bu sənəti öyrənmək üçün məşğulluğa müraciət elədik. Bizi regional peşə tədris mərkəzinə cəlb elədilər. Orada xalça toxumağı öyrəndik. Hal-hazırda 5 dənə xalça təhvil vermişik məşğulluğa. Onda müqavilində əmək haqqı almışıq. Bizi dövlətimiz bütün avadanlıq xam malından təmin edir. Buna görə də dövlətimizə minnətdarlıq edirik. Bu ildə Bakıdan, Azər Xalçadan mütəxəssis gəlib, biz yenə də özümüzü təkmilləşdirmək üçün yenə xalça kursuna gedirik qızımla birlikdə. İndi də xalçanın başqa növlərini öyrənməyə çalışırıq. Bizdə bu xalçaçılığa maraq anamızdan, nənəmizdən qalıb. Biz də bu sənəti, qədim tariximizi yaşatmaq üçün nəsildən nəslə keçməsi üçün, yaddan çıxmaması üçün qızımla birlikdə toxuyuruq. Sevindirici haldır ki, ildən ilə iqtisadi layihələrdən əldə edilən gəlirlər hesabına sosial proqramların əhatə dairəsi genişləndirilir. Əhalinin az təminatlı hissəsinin sosial müdafiəsi daha da gücləndirilir. Nəticədə sosial qayğıya ehtiyacı olan vətəndaşlarımızın gəlirləri daim artır. Onların məşğulluğu təmin olunur. Muxtar Respublika üzrə müəyyənləşdirilmiş az təminatlı ailələrə iri buynuzlu və xırda buynuzlu dəsmal qaranın verilməsi də həmin ailələrin maddi rifah halının yaxşılaşdırılması ilə yanaşı, onların məşğulluğunun təmin olunmasına öz töhfəsini verir. Mən Məmmədov Rəhman Məmmədoğlu, Ələfizə kənd sakini. Keçən il oktyabr ayının 20-sində mənə 15 heyvan verildi. Mən o 15 heyvana qulluq elədim, oldu 20 baş. Özüm kənd təsərrüfatı ilə məşğulam. Məqsədim budur ki, təsərrüfatı genişləndirəm. Ailəmizə daha da firavan yaşasın. Buna görə də dövlətimizə özlərimi minnətdarlığımızı. Mən şəhər Öyün Şəhriyyat kənd sakini, Əsgərov Mahir Əliyev. Təsərrüfat işləri ilə məşğulam. Dövlətimizə sağ olsun, dövlətimiz qayğı göstərdi. Yəni ki, bizim mənə bir iri buynuzlu cins mal verdi. Ondan da bir bal aldı eləmişəm. Hal-hazırda indi öz mülkiyyətimizə keçibdir. İstəyirəm ki, bu sayədə işlərimizi biraz genişləndirəm. Dolanışım üçün ki, ailəmin uşağım dolanışı buradan olur. Təminatım buradan olur. Əmək prosesində innovasiyalardan istifadə insanların həyat tərzinin, davranış modellərinin və ümumi mədəniyyətinin bir təzahürüdür.
İnnovasiyaların formalaşması, işçinin çalışdığı təşkilatın, müəssisənin yeni ideyaların tətbiq edilməsi üçün hazır olmağı ilə bağlıdır. Bu baxımdan bazar iqtisadiyyatı şəraitində elmi-texniki tərəqqinin yüksəlməsi nəticəsində əmək potensialının kəmiyyət göstəriciləri ilə yanaşı onun keyfiyyət xüsusiyyətlərinə də olan tələb artır. Belə ki, bazar şəraitində istehsalın səmərəliliyinin artırılmasında, istehsal edilən məhsulda işçinin qabiliyyətinin, biliklərinin və əməyə yaradıcı münasibətinin reallaşdırma səviyyəsi əsas bir vasitə kimi çıxış edir. Bu mənada yeni iqtisadi şəraitdə Muxtar Respublikada çoxşaxəli iqtisadiyyatın formalaşdırılması, istehsalın sahə strukturunun dəyişilməsi ilə müşahidə olunan məşğulluq məsələləri yeni bir keyfiyyət məzmunu qazanmışdır. Mən Əliyev İlqar, Zərkət Ümumiyyət Mərkəzində bərbər kimi fəaliyyət göstərirəm. 2014-cü ildə Şərur Peşə Məktəbində bərbər kursu keçib və Zərkət Xidmət Mərkəzində işlə təmin olunmuşam. Artıq 4 ildir ki, Zərkət Xidmət Mərkəzində əhaliyyə xidmət edirəm, işimdən razıyam, yaradılan şəraitə göstərən qayğı görə öz minnətdarlığımı bildirirəm. Mən bu sənəti sevdiyim üçün və işlə təmin olmaq üçün Babək Rayon Məşğulluq İdarəsinə müraciət etdim və orada məni Naxçıvan Şəhər Peşə Məktəbinə yönləndirdilər, oxumaq üçün ora göndərdilər və orada oxuyub sertifikatımı aldım. Hal-hazırda Qoşabizədə 7 ildir ki, fəaliyyət göstərirəm və göstərilən qayğıya görə də öz təşəkkürümü bildirirəm. 2016-2020-ci illərdən Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramı, regionda əmək ehtiyatlarının təkrar istehsalına sistemli yanaşmanı, məşğulluq məsələləri üzrə strategiyanın hazırlanması və həyata keçirilməsini, mövcud olan əmək potensialından məqsədyönlü istifadəni təmin edən mühüm dövlət sənədi kimi Muxtar Respublikada ümumi məşğulluq səviyyəsinin yüksəldilməsinə əlverişli şərait yaradır. Eyni zamanda sidaya ehtiyacı olan ailələrin və şəxslərin də sosial təminatı və onların məşğul təmin edilməsi Nazirliyi tərəfindən diqqət mərkəzində saxlanılmışdır. Məqsədlə 10 nəfərə kvot üzrə işə göndərilmiş, eyni zamanda 42 sosial yardım almaq üçün müraciət edən vətəndaş işlə təmin edilmişdir. Bununla yanaşı 66 az təminatlı ailə fərd təsərrüfatlarının inkişaf etdirilməsinə və öz məşğulluğun tədbirlərinin davam etdirilməsi məqsədi ilə köməklik göstərilmişdir. Sağlamlıq imkanı məhdud şəxslərin peşə hazırlığı, onların münasib işlə təmin olunması Nazirlik tərəfindən diqqət mərkəzində saxlanılmış. Bu məqsədlə 43 nəfər sağlamlıq imkanı məhdud şəxs işlə təmin olunmuşdur. Eyni zamanda Noruz bayramı ərəfəsində 8 sağlamlıq imkanı məhdud qadının özünə məşğulluğun təmin olunması məqsədi ilə onların hazırladığı 1074 ədəd səməni haqqı ödənilməklə təhvil olunmuş və eyni zamanda 8 evdar qadının Ənənəni qoruyaq, evdə xalça toxuyaq, sosial yönümlü istismar işlərə cəlbi baş tutmuşdur. İşçilərin əmək hüquqlarının qorunması, qeyri-formal məşğulluğun qarşısına alınması məqsədi ilə Nazirlik tərəfindən mütəmadi monitorinqlər aparılmış və nəticədə 215 sarpiyyəli obyektində aparılmış monitorinqlər nəticəsində 236 əmək müqaviləsinin bağlanması təmin edilmiş və eyni zamanda 526 əmək müqaviləsinin əmək haqlarına real göstərilməsi təmin olunmuşdur. Qeyd olunanlara yanaşı, iş yerlərində əmək mühafizəsi və işçilərin əmək fərdi və kollektiv əmək mühafizə vasitələrinə təmin edilməsi də Nazirlik tərəfindən diqqət mərkəzində saxlanılmış. Bu məqsədlə aparılmış monitorinqlər nəticəsində 49 obyektdə 20 işçi tikinti sahəsindən uzaqlaşdırılmış və eyni zamanda 48 işçi fərdi və kollektiv əmək mühafizə alətləri ilə təmin olunmuşdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əmək müqaviləsi bildirişi üzrə elektron informasiya sisteminə dair 29 seminar təşkil edilmiş və bu seminarlarda 659 müəssisə nümayəndəsi iştirak etmişdir. Həmçinin keçirilən seminarlarda nümayəndələrə informasiya verici bukletlər təqdim olunmuşdur. Bundan sonra da Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən dövlət proqramının icrası ilə bağlı müvafiq işlər davam etdiriləcək. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin 5-ci çağırışının 8-ci sessiyasında Nazirliyin qarşısına qoyulmuş vəzifələrlə bağlı fəaliyyət daha da gücləndiriləcəkdir. Bütün bunları ümumiləşdirərək belə bir qənaətə gəlmək olar ki, Naxçıvan Muxtar Respublikasında bütün sahələrdə inkişafa nail olunmasının göstəriciləri böyük uzaqgörənliklə müəyyənləşdirilmiş inkişaf strategiyasının nəticələridir. Bu isə Muxtar Respublikanın şəhər və kəndlərinin simasını köklü şəkildə dəyişdirir. Hazırda Naxçıvanın hər bir sakini quruculuğun, sosial-iqtisadi inkişafın, davamlı yüksəlişin real nəticələrini öz gündəlik həyatında hiss etməkdədir.
Bütün bunlar ümumili liderimiz Heydər Əliyevin siyasi xəttinin böyük uğurla davam etdirilməsi nəticəsində mümkün olub.